Məktəbli idmançılarımız iştirak etdikləri beynəlxalq yarışlarda vətənə qızıl medalla qayıdıblar. Həmçinin digər incəsənət növü olan rəssamlıqla bağlı mükafatla qayıdıblar ölkəmizə. Elə biz də həmin o şagirdləri studiyamıza dəvət etmişik. Bakı şəhər üzrə təhsil idarəsinin 21 nömrəli tam orta məktəbin şagirdi Kənan Cəfərli və onun müəllimi bizimlədir Seyran Qurbanov. Həmçinin də ki, beynəlxalq rəsm müsabiqəsində ölkəmizi təmsil edən digər qonağımız, onun da adı Kənandır. Kənan Arzumanov və müəllimi Bilal Qəmbər, hansı ki, iki saylı Uşaq Gənclər İnkişaf Mərkəzinin müəllimidir. O da salam, hər birinizi xoş gördük. İlk olaraq elə sualım balaca Kənana olacaq ki, yarış necə keçdi? Yarış haqqında təəssüratlarını bizimlə bölüşərdin. Yarış yaxşı keçdi. Və səni təbrik eləmək istəyirəm. Səhv eləmirəmsə, birinci yerə qalib olmuşsan. Yarışda bir həftə qaldıq. 24 sentyabr 29. Bir həftə keçdi. Mən 5 döyüş keçirdim. Birinci döyüşüm erməni rəqibi idi. Və onu vaxtından əvvəl qələbə qazandım. Çox gözəl. Təbrik edirəm bu münasibətlə səni. Ümumiyyətlə, yarışa necə hazırlaşdın? Mənə əziyyətçi. Çox əziyyət idi, çox çətin idi, amma sən bunun öhdəsindən gəldin. İstərsən müəllimindən bu haqda daha ətraflı soruşaq. Seyran müəllim, yarışları necə hazırlaşdınız, necə keçdiniz, yarış haqqında məlumat verərdiniz? Əvvəla hamıya salamlar. Salam. Bütün xalqıma salamlar diləyirəm. Biz də sizi salamlayırıq. İlk növbədə yarışdan danışmamışdan qabaq istəyirəm Azərbaycan Kickboks Federasiyasının prezidenti Adil Əliyev öz təşəkkürümü bildirim ki, idmançılara belə öz dəstəyini, öz xeyir duasını verib yola salmışdı. Həmçinin də Güloğlan müəllimə, vitsə prezidenti, bizim Ağ Canavar İdman Klubunun direktoru Eduard müəllimə öz təşəkkürümü bildirirəm. Və hakimlər və hakimlər heyətinə, hakimlər heyətini adlarını sadalamağı unutduğumuz digər hər birini, bu əziyyət çəkən hər kəsə yarışdan danışmaq istəyirəm ki, ilk növbədə birinci gün ki biz yarışdan, ilk olaraq qeyd edək, yarış harada keçirildi? Yarış Anapa şəhərində, Rusiyanın Anapa şəhərində, Krasnodarsk rayon deyirlər, orada keçirildi. Orada ümumiyyətlə demək olar ki, bütün Azərbaycandan gedən idmançıları çox diqqətlə izləyirlər. Hətta erməni komandaları. Ondan əvvəl də ki, Rusiyada keçirilən yarış, demək olar ki, bütün Rusiyanın bölgələrindən orada yarışa qatılmışdılar. Ondan başqa dövlətlər də gəlmişdi. İlk yarışa başlamamışdan qabaq, öncə Kənan Cəfərli elə bir səhhətində bir problem yaranmışdı. Uzaq yol qət etmişdi, 1500 km demək olar ki. Mədəsində elə bir ki, zəhərlənmə başlamışdı. Onu bir gün qabaq, hələ bir gecə onda özünü pis hiss eləyirdi. Və siz də düşündünüz ki, bu idmanı yarışı təsir edir? Onu hətta skoru pomuş çağırıb, təcili yardımı aparmaq istəyirəm, mən onu qoymadım, saxladım. Dedim ki, bunu mən özüm, bu uşağı mütləq sağaltmalıyım. Neyin baxasın, onun olsun, bu çempion olmalıdır. Hətta orada onun valideyni də yanımda idi. Çox özünü həyəcanla. Deyirdi, yox, gəl bunu balnisiyaya yerləşdik, xəstəxanaya. Dedim, yox, bunu mən özüm sağaldadım. Balaca idmançımıza gözləymişdi. Belə oldu ki, gecə səhərəcəm mən bu uşağın üstündə, ancaq bunun mədəsini təmizləmişəm. Hətta Azərbaycanın gözəl meyvələrin tacı olan bizim göy çaynarının, necə deyərlər, indi tanınır. Həmin onların suyun sokunu çıxmışım səhərəcəm. Ondan sonra da ki, səhərdə ki, necə lazımdırsa onu yarışa hazırlayıb və birinci erməni idmançısını ilə görüşdüyündən Kənana öz tövbələrimi vermişəm ki, sən özünü görsətməlisən. Bəli, qalib olmalısın. Nəyə qadir olmağı, Azərbaycan xalqının nəyə qadir olduğunu bildirməlisən, görsətməlisən. Sağ olsun ki, Kənan doğrultdu özünü. Kənan da özünü doğrultdu və orada hamının diqqətini cəlb elədi. Digər güclü rəqibləri kimlər idi? Digər güclü rəqiblərindən Rusiyadır, Rusiyadandır, Dağıstan bölgəsindən. Və yaşlar eyni dərəcədədir, eyni yaş təbəqəsindən. Rusiyanın deməli, ən güclü idmançıları ilə Dağıstan idmançıları sayılır və həmin o idmançını heç kim inanmırdı ki, Ermənidən sonra Dağıstan idmançısını məğlub eləyə bilər. Eyni gündə keçirildi bu yarışlar? Və bir gündə 5 döyüş keçirildi. Demək olar ki, hər döyüşün arasında 20-25 dəqiqə məsafə var idi, vaxt var idi. Ona baxmayaraq, Kənan mən nastroyka deyirlər də, onu elə nastroyka köklədik ki, o ona hazır oldu. Və həmin o idmançını da məqlub elədi, ondan sonra bir Qazax idmançısı idi, onu da məqlub elədi, ondan sonra yenə də Rusiya idmançısı idi, onu da məqlub elədi. Ən axırda bizim iki komanda gelmişdi Azərbaycan dövlətindən. O bizim öz
idmançımız idi ki, hansı ZV deyirlər, o Zabit Səmədovun komandasından. Düzdür, o da bizim Azərbaycanlı öz uşağımızdır, öz həm yerimizdir. Olsa da hər iki idmançı çox gözəl bir döyüş göstərdilər. Sadəcə olaraq xala hesabına görə Kənan'a verdilər döyüşü. Çox gözəl. Biz istərik digər Kənan'la da söhbət edəyək. Hansı ki, beynəlxalq rəsim müsabiqəsində istərim siz daha ətraflı məlumat verərdiniz bir müəllim olaraq. Buyurun. Günəm müəllim, uşaq gənclər inkişaf mərkəzinin müəllimiyəm. Bizim məhsul olaraq bu illər ərzində uğurlarımız çox olub. Respublika sərgiləri, beynəlxalq sərgilərin iştirakçısıyıq. Kənan'la bağlı danışım. Kənan yeni bir maşın modeli çəkdi. Bakıda keçirilən sərgidə birinci yer tutdu və dəvət elədilər işi, həm də özün Yaponiyaya. 953 min iştirakçı şəkil arasında 86 ölkə üzərindən ikinci yeri, dünya ikincisi oldu. İkinci yeri layiq görüldü. Bir həftə Yaponiyada qaldı. Və orada çox belə öz danışsa yaxşı olur. Bəli, maraqlı yəqin ki, təəssüratları var. İstərdik, sən də özün haqqında və iştirak elədiyin müsahibqə barədə bizə məlumat verərdin. Buyur, söz səndədir. Aha, indi necə oldu, necə hazırlaşdın, hansı rəsimdən müsahibqədə təmsil olundun? Onu deyirdin, səhv eləmirəmsə, müəllimin də gətirib rəsmi göstərərdik tamaşaçılarımıza da həmin əsəri, çox bu, gözəldir. Dayata. Və nə ilə işlənilib bu rəsim əsəri, onunla bağlı da məlumat qırıldı? Bu sulu boyadı, qarışıq texnikadı həm də, yeni maşın modelidir. Çox gözəldir, aha, bizə məlumat verərdin işin barədə. Mən bu maşını bir həftə çəkmişim. Aha. Müəllim demişdi ki, bir həftədən sonra sırf sərgi üçün çəkmisən bu əvvəlim. Maşın sərgisi keçiriləcək və mən maşını çəkdim bir həftə. Və müəllimə verdim. Müəllim də göndərdi. Və qalib oldun. Mən çox gözəl, həyəcanlanır Kənan. Və mən göndərdilər Yaponiyaya. Yaponiyada da mən dünya üzrə ikincisi oldum. Çox gözəl, çox gözəl bir nəticədəsində. Biz sən bununla bağlı təbrik edirik və inanırıq ki, uğurların bol olacaq. Və Yaponiyada yaşadığın təəssüratlardan da istərdik. Yəqin ki, ilk dəfədir ki, ölkə kənarından çıxırsan. İstərdik ki, təəssüratları deyərdin. Necə idi sənin üçün? Başqa bir ölkə, başqa bir insanlar, başqa yeməklər. Necə idi təəssüratın? Hər şey yaxşı idi. Çox maraqlı idi yəqin ki. Ümumiyyətlə, yarışda neçə ölkə iştirak edib, yarış barədə bizə məlumat verərdiniz, istərdik. 953 min şəkil olub, 86 ölkə olub. 86 ölkənin içindən də sırf səhv eləmirəmsə, 30 ən yaxşı rəsim əsəri seçilib və onların içərisindən dünya üzrə 30 rəsim şəkil seçilib. Onların da içində ikinci yerdə Kənan Azmalı layiq görülür. Bəli, əla, çox gözəl bir nəticədir əslində. Ümumiyyətlə, Kənan bu vaxta qədər hansısa bir beynəlxalq yarışlarda iştirak edib məsələri? Respublika sərgilərində iştirak edib. Bizim ad çəkmirəm, çox sərgilərdə iştirak edib. Daim bizim uğurlu tələbəmizi, daim biz onunla işləyirik. Çok güzel her birinize. İki ildir bizim mesleğe gelir. Bəli, artık iki ildir. Uğurlar da çoxdur. Ama iki il ərzində mi öğrendi bu kadar? Yoxsa evvelden var idi onda? Baza var idi. Yani bizim mesleğe gelenden Allah belə. Mən istərdim iki idmançımızı və yaxud da ki, müəllimləri, bütün sizin kimi idmançı olmaq istəyən və yaxud da rəssam olmaq istəyən digər həm yaşıdlarımıza neler tövsiyə edərdilər, neleri bilməlidirlər? Birinci növbədə valideynlərə demək istəyirəm ki, uşaqların asudə vaxtını keçirtməsi üçün uşaqları belə bir dərinliklərə yazdırsınlar və onların istedadlarını üzə çıxarsınlar. Və siz idmançılara, idman sənətini, bu sənət daha doğrusu bu idmanın bu növünü seçmək istəyən uşaqlara nə məsləhət görərdiniz və valideynlərə nə məsləhət görərdiniz? Mən ilk öncə məsləhətim odur ki, idmançılar, valideynlər uşaqların ümumiyyətlə istəyir 5 yaşında istəyir, böyük yaşlarında evdə də olsa, ya evdən kənarda idman dərnəklərinə yazdırsınlar. Fərqi yoxdur, nə idmanı olur olsun. Uşaq əsas hansı idmanı seçirsə. Amma uşaqda da həvəs olmalı. Həvəsi hansı idmanısa, o idmana da o uşağı qoymaq lazımdır. Uşaq, məsələn, istəyir güləşi, məsələn, başqa bir karate növünü götürüb uşağı qoyurlar tekvandoya. Bu heç sürə düzgər. Yəni, hər şey həvəsdən asılır. Bəli.
və hər birinizə bir daha uğurlar arzu edirik. Çox gözəl haldır ki, bu yaşınıza baxmayaraq siz ölkəmizi təmsil edirsiniz və çox gözəl uğurlar əldə edirsiniz. Bir daha sizi təbrik edirik və uğurlarınız bol olsun deyirik. Hörmətli tamaşaçılar, efirimiz davam edəcək. Qısa fasiləmiz var, ardından biz yenə buradayıq.